Ümumi bir sual da vermək istəyərdim. Çünki Almanya prezidenti həyəcan təbli çalır və söylür ki, dünyada aclıq hökm sürə bilər müxtəlif regionlarda Rusiya-Ukrayna müharibəsindən sonra. Digər tərəfdən isə BMT-nin də eksperti söylür ki, artıq 10 həftəlik cəmi buğda ehtiyatı qalıb dünyanın və bu da növbəti bir təhlükədir. Azərbaycan bir sıra məhsulları xaricdən idxal edir. Özümüzün də ixrac etdiyimiz məhsullar, məsələn, pomidorun qiyməti bugün bazarda 4 manat, 4 manat 50 qəpikdirsə, ərzaq təhlükəsi ilə bağlı, ərzaq təhlükəsizliyi ilə bağlı ölkəmizə hansı ssenari gözləyir? Yəni, söylənilən bu fikirlər, həyəcan təbliği ölkəmizə də aid ola bilərmi, qismən də olsa? Məsələ, bundan ibarətdir ki, orada təbi çağırılanda daha çox təbii ki, o ölkələr öz mərkəzlərini düşünürlər. Çünki hər bir ölkənin ayrı ayaqda bir xüsusi bir siyasəti var. Azərbaycana yanaşanda burada biraz fərqli mövqeydən çıxış etsə daha yaxşı olar. Çünki Azərbaycan bugünlər münaqişə aparan hər iki tərəfindən yaxşı münasibətə malikdir. Ona görə də Azərbaycan bu münaqişə yaranmamışdan qabaqlayıcı tədbirlər görülübdür. Yəni ki, bu da hər iki tərəflə, yəni belə deyək, münasibətlərin qorunub saxlanması. Ona görə də bilirsiniz, yəni Rusiyadan mən bu məsələlə bağlı son dövrdə bir ekspert müzakirəsi oldu. Çox maraqlı bir faktdır. Yəni taxıl ixracını qadağan etsə də, amma hazır un məhsullarının ixracını ki qadağan eləmiyibdir. Yəni bizə o taxılı alıb burada üyütməkdənsə elə unu almaq daha sərfəlidir. Çünki onlar elə onu həm də edirlər ki, daxildə öz taxıl belə deyək, una çevirən müəssisələr işləsin, işsizlik yaranmasın. Yəni bizə taxıldan sonra unun özü lazımdır ki, ondan çörək bişirək də. Bu baxımdan yəni ki, o unu biz almaq ehtimalı var. Yəni ki, və bununla bağlı da müəyyən tədbirlər görülür. Yəni ki, belə deyək, ictimaiyyətə çox da geniş açılanmasa da, amma bu məsələ dediyimiz kimi Azərbaycanın Rusiyana olan münasibətləri və o tərəfdaşlıq və strateji tərəfdaşlıq müqavilə məsələləri ki var, onun da alt qismində bu məsələ nəzərə tutulubdur. Ona görə də, yəni, beynəlxalq aləmlə yanaşı bizə baxanda, biz fərqli yanaşsa daha yaxşıdır. Və bununla yanaşı olaraq da qeyd etmək istəyirik ki, təbii ki, əhalinin bilinən elə qismi var ki, onlar üçün çörəyin qiymətinin qalxması, məsələn, bizə çox vaxtda ictimai Facebookda, məsələn, deyək ki, bu şeylərin qiymətinin qalxmasına bəziləri ironiyayla yanaşır. Təbii ki, o özlərinin yüksək gəlirlərinə görə. Amma əhalinin böyük hissəsi biz bilməliyik ki, bunlar 500-600 manat gəlir olan insanlardır. Onlar üçün yağdır, yumurtadır, məsələn, qənddir, pesoqdur, şəkər məsələsi, məhsullardır, o cür çörəkdir. Bunda vacib rol oynayır və qida rasionunda da əsas rol oynayır. Ona görə bunlarda istənilən qiymət artımı tez bir zamanda təsir göstərir. Yəni, əhalinin elə bir təbəqəsi var ki, bunların qiyməti 5 dəfə qalsa, onlara təsirlənmir. Amma biz əsasən o təbəqədən gedirik. O təbəqəni bilinən dövlət, yəni ki, siyasəti formalaşdırmaq üstündə iş gedir. Onlardan da biri də təbii ki, yəni sosial müdafiə yolları var. Bu da dediyimiz kimi, sosial müavinətlər vasitəsilə, pensiyalar vasitəsilə, ümumi sosial yardımlar vasitəsilə, indi özünə məşğulluq proqramları vasitəsilə. Ona görə də bütün hallarda belə bir ehtimallar, yəni birinci dediyim kimi, o ehtimalın qarşısı təminatdan, strateji tərəfdaşlıq yolları vasitəsilə əldə olunub. Yəni, və digər bir məsələ də ondan ibarətdir ki, belə məsələ yarandığı zaman sırf hədəfli əhalini, özünü qoruyacaq müxtəlif tədbirlərin və ya deyək ki, onların müavinətinin artırılması ola bilər və yaxud da həmən o artacaq məbləğ ki var. Onsuz da bundan bağlı dövlət iş apardır, əlavə dəyər vergisini azad elədi, qiymət artımından bağlı həmən hissəni subsidiyalaşdırma siyasəti həyata keçirir. Lazım gəlsə, yəni ki, həmən hissənin yenidə subsidiyalaşması siyasəti həyata keçiriləcək.